Hər birinizi salamlayıram. Mən Elməddin Muradlı, Avtosfera saytının rəhbəriyəm. Jurnalistika və İnkişaf Mərkəzi İctimai Birliyinin sədri olaraq buradayam. Hər birinizə təşəkkür edirəm. Bu isti havada, belə bir şəraitdə dözürsüz. Bu tədbirdə maarifləndirici bir tədbir olaraq keçiririk və sizin də iştirakınıza görə hər birinizə təşəkkür edirəm. Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşlarına, Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin əməkdaşlarına, eləcə də Azərbaycan Milli Avtomobil Klubuna təşəkkür edirəm. Kəmalə xanım, Fərdə xanım, sizə xüsusi təşəkkürlər, bütün müəllim heyətinə. Valideynlər, çox sağ olun, gəlmişsiniz, övladlarınızın yanındasınız və mən çox arzu edirəm ki, hər zaman övladlarınızın yanında olasınız. İstər bir ailə üzvü kimi, istər bir dost kimi. Bizim layihəmizin çox maraqlı bir adı var. Mən gələcəyəm. Uşaq və yeniyetmələr arasında yol nəqliyyat hadisələrindən qorunma mövzusunda media vasitəsilə təbliğat işlərinə start vermişik. Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstək Agentliyi bu layihəni dəstəklədi və biz də Jurnalistika və İnkişaf Mərkəzi İctimai Birliyi olaraq belə bir layihə icra edirik. Və son dövrlər apardığımız araşdırmalar və təhlillər də göstərir ki, uşaq və yeniyetmələr arasında yol nəqliyyat hadisələrində ölüm və xəsarət halları əksər hallarda valideynlərin yanında baş verir. Bugün bir qədər əvvəl, təxminən bir saat yarım bundan əvvəl Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Polkovnik Leytenant Rövşən Tağıyev də bir video paylaşmışdı. Az yaşlı bir uşaq atasının yanında yola qaçır, yəqin ki görmüsünüz, qəflətən yola qaçır, Priusa yandan çırpılır. Yəni, maşın onu vurmur, uşaq maşını vurur. Və valideyn kör peşman şəkildə yerə uzanmış övladını qucağına alır, ürək dirək verir, şükür salamatçılıqdır, ölüm itim olmayıb. Amma bilirsiniz və çoxumuzun da yəqin ki başına gəlib, uşaqlar valideynindən öyrənir, valideyni yamsılayır, valideynin bir əkizi kimi böyüyür. Valideyn nə edirsə, uşaq da onu götürür. Siz uşağın arxasında sürücü qismində nə səhv edirsə, uşaq onu götürür. Ki, atam bunu edirsə, deməli olar, anam bunu edirsə, deməli olar. Eyni zamanda piyada qismində də biz yolda necə davranırıqsa, uşaqlar da o cür davranır. Biz bura yığışırıq, uşaqlara deyirik, yol hərəkəti qaydalarına əməl etməliyik. Amma uşaq buradan çıxandan sonra baxır, görür ki, valideyn yolda qayda pozur. Uşaq tərəddüd içində qalır. Fikirləşir ki, görəsən, valideynim düz edir, yoxsa müəllimim düz deyir. Elədir uşaqlar. Rastlaşmısınız? Dərsdən sonra görmüsünüz, heç valideyniniz qayda pozur. Vay, sizi nə pis öyrədiblər. Fərdə xanım, bunları əməlli başlı öyrədiblər. Amma əgər doğrudan da elədirsə, mən fəxr edirəm hər birinizlə və hər birinizin valideyni ilə ki, doğrudan da onlar sizə yaxşı nümunə olurlar. Təxminən bir 15 ildir biz bu proseslərin içindəyik. Fərdə xanımla birlikdə uzun bir yola çıxmışıq. Toğrul müəllim buradadır, Elvin müəllim qoşulub aramıza, Pərvanə xanım illərdir burada. Öz tövbələrini verir, AMAQ özü illərdir bu proseslərdə, maarifləndirici layihələrdə iştirak edir. Biz də onların tədbirlərinə hər zaman qoşuluruq, dəstək oluruq. Onlar da sağ olsun ki, bizi bugün tək qoymayıblar. Bu məktəb, bu tərbiyə müəssisəsi bu sahədə deyərdim ki, ən mükəmməl, ən birinci strukturdur, təşkilatdır. Rəhbərliyə bir daha təşəkkürümü bildirirəm. Fərdə xanımın əziyyəti illərdir, göz qabağındadır və o sadəcə sağlam cəmiyyət naminə, sağlam gələcək naminə çalışır. Uşaqlar bizim gələcəyimizdir. Mən gələcəyəm deyəndə biz burada iki məna ifadə etmişik. Yəni, uşaqlar öz dilləri ilə deyirlər, mən gələcəyəm. Bizim uşaqlar aramızdadır və onlar gələcəyin polisi olacaqlar, gələcəyin həkimi olacaqlar, gələcəyin vəkili ola bilərlər, çox savadlı prokuror ola bilərlər. Hakim ola bilərlər. Yəni, bu ad ona görə seçilib ki, o uşaqlar bizim gələcəyimizdə, onların dili ilə biz səslənirik ki, mən gələcəyəm, məni qoruyun. Biz onları ən azı yetkinlik yaşına çatana qədər qorumalıyıq. Amma baxırıq ki, ali məktəblərdə eyni problemlə yaşayır. Toğrul müəllim bu yaxınlarda Bakı Dövlət Universitetində bir görüşdə iştirak elədi. Orada da yəqin ki, müəyyən mənzərənin şahidi olduz ki, bizim hələ ali məktəblərdə də görüləcək işlərimiz var. Orada da başqa problemlər var. Yolun xaotik keçmək, avtomobili harada gəldi, park etmək və s. Amma mən əminəm ki, bu uşaqlar tələbə olanda heç vaxt qayda pozmayacaqlar. Elədir uşaqlar? Mən hamınıza tələbə olmaq arzulayıram o şansı və valideynlərinizə də onu arzulayıram ki, sizi gələcəyin ən yaxşı həkimi, mühəndisi,
polisi, prokuroru, vəkili kimi görsünlər, hər biriniz yaxşı təhsil alın. Mən istərdim sözü Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşı Elvin Hacıyevə və ardınca Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi, polis kapitanı Toğrul müəllimi dəvət edəcəm. İcazənizlə sonra AMAK-dan bizim nümayəndəmiz də xahiş edirəm, çıxış edəsin. Mən də salamlayıram hər birinizi. Əvvəla ilk öncə təşəkkür edirəm ki, Fərda xanıma belə bir gözəl tədbir təşkil edib və Elmətdin müəllimin əlbəttə ki, təşkilatçılığı ilə. Və biz mütəmadə olaraq bildirmək istəyirəm ki, bu istiqamətdə tədbirlərimizi həyata keçiririk. Əsas məqsədimiz də balaca uşaqların, məktəbdə oxuyan uşaqların, yeni yetimələrin evlərinə, ailələrin yanına sağ-salamat gedib çatmaqlarıdır. Bugünkü tədbirin də keçirilməsində əsas məqsədimiz bundan ibarətdir ki, burada əyləşən bizim gənc uşaqlarımız, hansı ki onlar evdə hər bir valideyni gözləyir, anası, atası, qardaşı, bacısı gözləyir, onların evlərinə sağ-salamat, rahat şəkildə gedib çatması üçün biz Baş Dövlət Yol Polis İdarəsi olaraq, eləcə də Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin əməkdaşları bununla bağlı mütəmadi olaraq işləri görürük. Əsas məqsədimiz də bu uşaqların mənzil başına, evlərinə gedib çatmaqlarını təmin eləməkdir. Uşaqlardan da xahişimiz, eləcə də məsləhətimiz, tövsiyəmiz, özləri də valideynləri ilə nəqliyyat vasitəsində əyləşəndə mütləq şəkildə valideynlərinə xəbərdarlıq eləsinlər, bildirsinlər ki, qaydalara ciddi şəkildə riayət eləsinlər. Və yaxud Elmətdin müəllim yaxşı bir söz dedi, deyir, uşaqlar da eynən güzgü onun qarşılığı da deyir, nə görürlərsə valideynlərindən onu götürürlər. Mütləq şəkildə də uşaqlar da valideynlərindən yaxşı şəkildə nümunə götürməlidir. Valideynləri onlara nümunə olmalıdırlar. Çünki bu uşaqlar böyüdükləri zaman özləri də bir fərdi şəxs olacaqlar və valideynlərindən nə görürlərsə onu həyata keçirəcəklər. Çünki bəzən görürük ki, valideynlər özləri uşaqların əlindən tuturlar, o bariyerlərin üzərindən atlanırlar, yolu onlar üçün nizamlanmayan yerlərdən keçirlər və sonda da ki, xoşa gəlməz, arzu olmaz hadisə ilə nəticəsi baş verir. Yaratdığınız fürsətdən mən bir daha istifadə edirəm, təşəkkür edirəm ki, belə bir tədbir təşkil eləmişsiniz. Ən azından bizim də bu işdə bir faydamız olsun. Hər birinizi salamlayıram. İlk öncə mən təşəkkürümü bildirirəm bir nömrəli uşaq gənclər inkişaf mərkəzinin rəhbərinə Kəmalə xanıma və onun elə rəhbər heyətinə, pedaqoji heyətə. Bilirsiniz ki, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin də əsas prioritet istiqamətlərindən biri də uşaq travmatizminin qarşısının alınmasıdır ki, bu istiqamətdə tərəfimizdən mütəmadi olaraq tədbirlər həyata keçirilir. Əsas məqsədimiz yeni yetimələrin iştirakı ilə baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması, onlar arasında məsuliyyətsinin daha da gücləndirilməsidir ki, bu işdə bizə daha çox dəstək, bayaq Elmətdin müəllim də qeyd etdi ki, flagmandır mən deyərəm bir nömrəli uşaq gəzən inkişaf mərkəzi ki, hətta tədbirlərimiz olanda da onların belə deyək, getirmələrini biz tədbirə qatmırıq ki, çünki artıq bilirik ki, onlar qalibdirlər, o baxımdan da stimuldur yəni bir növdə. Mən valideynlərə üzüm tutub demək istəyirəm ki, bu məsələdə təkcə yol polisinin, pedaqoji heyəti, müəllimlərin üzərindən məsuliyyət düşür və sizlərin də üzərindən böyük məsuliyyət düşür ki, bu günləri ilə bayaq da qeyd olundu. Uşaqların iştirakı ilə baş verən yol nəqliyyat hadisələrinin böyük əksəriyyəti valideyn məsuliyyətsizliyindən irəli gəlir. Bu günləri məktəbə uşaq valideyn hansı ki uşağını aparır, mən dəfələrlə özüm də şahid olmuşam ki, nəzərdə tutulmayan yerdən keçir, tələsik keçir, sabahları nəzərə alsın ki, o uşaq böyüyəndən sonra fərd olaraq müstəqil yol hərəkəti iştirakçısı kimi düşünəcək ki, uşaq vaxtı buradan keçmişəm, daha tez gedib çatmışam və ona vaxtsa yol nəqliyyat hadisəsinin qurbanına çevrilə bilər. Bu baxımdan da biz gələcəyimizi qoruyaq, qeyd olundu bayaqları ki, məndən öncəki çıxışlarda onlar arasında bizim polisimiz var, həkimimiz var, prokurorumuz var və müəllimimiz var, əsas da onu da qeyd edeyim və ona görə də bu məsələlərə kompleks yanaşmaq lazımdır. Bizim üzərimizə düşən vəzifələr var, sizin üzərinizə düşən vəzifələr var və ümumilikdə biz nail olmalıyıq ki, uşaq travmatizminin qarşısı alınsın və bu günləri Baş Şəhər Dövlət Yol Polis İdarəsi olaraq, Baş Dövlət Yol Polis İdarəsi olaraq uşaqlarla bağlı statistik rəqəm açıqlanmasın. Və açıqlanmamasının bir növdə belə göstəricisi odur ki, bu günləri sizlərin, hansı ki onların yol hərəkətinin belə deyək, ibtidai biliklərinin öyrənməsi, onların bir yol hərəkəti iştirakçısı kimi formalaşmasında böyük rolunuz var. Mən sizin hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Yol təhlükəsizliyi bizim ailəmizdən gəlir. Valideynimiz bizə necə təbliğ eləyirsə, biz də ona uyğun olaraq yol təhlükəsizliyini qaydalarına riayət edirik. Bunun üçün biz əlimizdən gəldiyi qədər təbliğat işləri aparırıq, əlimizdən gəldiyi qədər video çarxlar və televiziyalarda
teleyayımlarda biz çıxışlar edirik ki, məktəb önlərində avtomobilinizi, övladınızı gətirib düşürməyin. Ən azı 5 metr, 10 metr aralıda bir rahat bir zonada avtomobilinizi saxlayıb, uşağınızın əlindən tutub gətirib məktəbə təhvil verə bilərsiniz. Çox istərdim Kəmalə xanım və Fərdə xanım birlikdə bura təşrif buyursunlar. Sizlərin çıxışlarını və tövsiyələrini eşitmək bizim üçün çox xoş olardı. Qonaqlara təşəkkür edirəm burada olduqları üçün, hər zaman bizimlə olduqları üçün. Sizlərə təşəkkür edirəm, baş dövlət yol polisinə, Bakı şəhər üzrə dövlət yol polisi idarəsinə hər birinizə təşəkkür edirəm ki, bizimlə birgə uşaqlarımızın gələcəyinə, inkişafına xidmət edirsiniz. Biz uşaqlara təhsil veririk, onların parlaq gələcəyini təmin edirik. Hər tərəfli inkişaf etmələri üçün, bütün ixtisaslara yerlənmələri üçün əlimizdən gəlirik. Amma siz də onların sağlamlığını qoruyursunuz. Yəni, onlar həm sağlam, həm təhsilli, həm ziyalı, həm də Azərbaycanı gələcəyini, parlaq gələcəyini yaradan bir şəxsiyyət olmalıdırlar. Mən bu işdə bizə kömək etdiyinizə görə sizə təşəkkür edirəm, müəllimlərimizə təşəkkür edirəm, valideynlərə təşəkkür edirəm. Hər kəsi salamlayıram. Yenə də başda Kəmalə xanım olmaqla doğrudan da Kəmalə xanım, Fərdə xanım və bütün kollektivə öz təşəkkürümü bildirirəm ki, 9 ay bərabər çin-çinlə birlikdə vuruşduq, mübarizə apardıq ki, yol hərəkəti qaydalarını bacardığımız qədər balaca körpələrə öyrətdiniz və doğrudan da mənə hər dəfə sizin hər təşkil elədiyiniz məktəblərdəki tədbirlərə doğrudan da Kəmalə xanım o qədər gözəl təşkil edirlər və o qədər uşaqlar mükəmməl bilirlər ki, mən hətta çox sevinirdim ki, direktorlar, mavinlər, məktəb direktorları, mavinlər özləri boyunlarını alırlar ki, biz bu dərəcədə bilmirdik yol hərəkəti qaydalarını ki, necə ki bizim uşaqlarımız, körpələrimiz bilirlər və bu baxımdan mən bütün metodiklərə öz təşəkkürümü bildirirəm ki, ürəklə mübarizə apardınız və biz də hər zaman Bakı Şəhər Dövlət Yol Polisi olaraq sizin yanınızdayıq. Mən ən birinci Kəmalə xanıma təşəkkür edirəm. Çünki o mənim bu idarədə bugünə qədər fəaliyyət göstərməyimə şərait yaradan odur, doğrudan da odur. Mən indi çoxdan mən onu alqışlayıram. Sonra polis heyətinə təşəkkürümü bildirəm. Sonra Elmədi müəllim sizə. Çünki bizim işlərin, demək olar ki, həmişə media qrupumuzdur. Bizi şəxsən elə bil ki, bizim üçün işləyir. Buna görə də sizə də təşəkkür edirəm. Və yoldaşlarıma, mən təkcə heç nə eləyə bilmərəm. Onlar da çox sağ olsunlar, valideynlər də çox sağ olsunlar. Biz təkcə heç nə eləyə bilmirik. Hamıya təşəkkür edirəm. Ona görə ki, bilirsiniz, hər səhvi düzəltmək olar. Müxtəlif sahələrdə həmişə, hər gün səhv edirik. Ancaq yolda olan səhv bircə dəfə olur və onunla hər şey bitir. Gəlin o səhv eləməyək, çünki onu düzəltmək qeyri-mümkündür. Sağ olun. Qadağan edir. Nəqliyyat vasitələrinin dayanması və durması qadağan. Təşəkkür edirəm, salamlayıram. Xüsusən də bu qəşəng uşaqları, Allah hamısını saxlasın, Allah hamısını qorusun. Dövlətimizin bütün o gələcəyi olan gənc nəslimizi qorusun. Böyük ümidlərimiz var ki, gələcək nəsil bizdən də güclü olacaq. Belə də olmalıdır, başqa cür ola bilməz. Allah sizi sağ eləsin. Və tədbir keçirdiyinizdə görə də sizə təşəkkür edirəm, həmsinin İctimai Birliyə, Dövlət Yol Polisinə, bax bu uşaq müəssisəsinə, Fərdə xanım, şəxsən sizə, rəhbərinizə, Kəmal xanım, təşəkkür edirəm sizə. Doğrudan da çox vacib şeydir, uşaqların təhlükəsizliyi. Özü də sadə bir şüar var, indi qısaca fikrimi yekunlaşdıracağım, istidir, əziyyət çəkməsiz. Deməli, əgər biz uşaqları qorumaq istəyiriksə, uşaqları müdafiə eləmək istəyiriksə,
onlara özlərini qorumağı, özlərini müdafiə eləmək öyrənməli. Ən qısa yol bu. Öyrət özünə lazım da eləyəcək, hələ səndən də yaxşı eləyəcək. Doğrudan da belə. Və mən əminəm ki, bu uşaqlar da belə olacaqlar. İndidən ki, belə həvəs var, belə maraq var. Onlar indikilərdən də daha intizamlı olacaqlar, daha diqqətli olacaqlar. Yollarda daha mədəni olacaqlar. Başqa həyat sahələrində daha mədəni olacaqlar, daha irəlilərə gedəcəklər. Əminəm, hamınıza uğurlar arzulayıram, sağ olun.